Thank you.
Təşəkkür edirəm Gülnar xanım. Hörmətli tədbirimizin iştirakçıları, hörmətli müəllimlərimiz. Sona yetməmişdən əvvəl mən dəyərli şairimiz, qeyd olundu burada, prezident təqaqçısı, gənc şairimiz Fəyal Rızanın o universitetimizə bir hədiyə ilə gəlibdi. Mənə dedi, ən fəyal tələbələrimizdən, xüsusən də xanım olsa daha yaxşı olar. Xanımlardan ən fəyal tələbələrdən birinə kitab hədiyə edəcək. Mən sizə bir Sevda xanım. Sağ olun. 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 Sağ olun.